Salam kanalımın izleyicileri. Bugün size mən çeşi balıqlarının, sazan balıqlarının hansı yemlər tutulduğunu size təqdim edəcəyik. İnşallah bugünkü videomda bu işte çok güçlü sər işləsi olan, bilgi olan, yani ki bunu öz əməyiyle hazırlayan qonağımız Zuhar qardaşdır. Salam olsun, salam olsun. Talih kardeş, bu barədə yemlər barəsində çox suallar olur. Deməli yemlər müxtəlif yemlərdir. Məsələn, vişnəli yemlər var, çəyələklidir, proteinlidir, sarımsağlıdır. Əsasən sual olur ki, sazanı, iri sazanı nə ilə tutmaq olar? Məsələn, hamı bilir ki, dədə baba qurdla, qurdla soxulcanla gedib tuturlar. Amma fikirləşmək lazımdır ki, bunun üzərində ki, iri balığı necə əldə eləmək olar. Yani bak, indi düzeltdiyimiz bu yemi neçə illər üzərində təcrübələr aparırıq. Həmin təcrübələr də öz bəhrəsini verdi. Yani bu yemlərlə çəkilişlərdə də var, çəkilişlərdə də var. Mən öz çəkilişlərimdə atmışam, görsənir hamısındakı. Mən 2 ildir ki, ancaq bunlardan istifadə edirəm. Qəşəyə də sazımlar. Suar qardaş, izləyicilərdən çoxu, məsələn, sualı verir ki, hansı mövsümün başlangıcında, ortasında, yəni axırında fay görür, yay görür, yaz görür, hansı yemlərdən çox istifadə etmək lazımdır ki, yəni bəhrə versin də, getdiyin yerdən əl boş qaydırmayasan. Yəni iri çəki, zad balığı tutmaq üçün məlumatuz əsas. Əsasən bu yemlər ümumiyyətlə fəsilə görə. Fəsilə görə deyil. Məsələn, biz əsasən bu proteinli, bir də ki sarımsağlını yay ərəfələrində istifadə edilir. Yayda bu daha effektiv olur. Daha yaxşı götürür. Sən çiyələyini atırıq, vişnəlini atırıq. Bunlar xırda balıq gəlir. Təsadüf iri balıq gəlir. Təsadüf gəlir. Ancaq əsasən bu proteinli ilə sarımsaqlıya iriləri gəlir. Bilirsən ki, məsələn, 2 yem, 3 yem zayiləyəsənsə 4-cü irisi gəlməlidir. Əgər orada balıq varsa, onun ətrafında balıq varsa, yem oraya düşdürsə, onun ətrafındakilərin özünə cəlb edəcək. Çünki onun özünə məxsus qoxuları var bunların. Bu beləncədə hal-hazırda belə bilmək olmur. Suya düşəndən sonra, o proses başlayır. Əriyəndə və o qoxular yayılmağa. Yayılır ətrafına və balıq da həmin qoxuya yaxınlaşır və tutmaq olur. Yəni, beləncədə. Ancaq qışda isə soyuq alır. Məsələn, payızda, yazda, qışda, bax, bunlardan istifadə edir. Əsasən balıqlar bunlara meyilir. Vişnəyə, çiyələyə, bəli. Müxtəlif qoxularda istifadə edə bilərsən. O, yəni özündən asılıdır, yəni təcrübəndən asılıdır. Beləncədə qardaş, mən öz izləyicilərimi, öz dostlarımı, yoldaşlarımı Talih Aslanzadənin kanalına abunə olmağa dəvət edirəm. Biz uzun müddətdir balıqçı, çölçü yoldaşıq. Neçə illərdir bir yerdə balığa gedirik. Paplavok ustası, paplavok. Yəni, paplavok üzrə çox böyük təcrübəsi var. Balıqçıdır, uzun müddətdir. Və kim məlumat əldə etmək istəyirsə, harada balığı necə dəyər, necə tutmaq lazımdır, inşallah Talih Aslanzadənin kanalına abunə olun və suallarınızı verin və yeni yerlər, yeni balıqlar sizə təqdim edəcək inşallah. Sağ ol, Zuhar qardaş, Allah kömək olsun. Talih qardaş, bax, belə bir şeylərdə, bax, görürsən? Hə, gördüm, qəşəng. Belə bir şeylər spilnik üçündür, spilnik üçün. Beləncə, bunun beləncə yığcan forması da var. Açılı bağlamı, hə. Sumpiyada da rahat qoymaq üçün, güzə, qəşəng. Qəşəngi, bax, belə bir şeylər, hə, cəldirik. Superdir. Bax, bu proses, bir saat bundan qabaq atmışam. Bax, görürsən, düşdüyücə bu formada yayılır. Bax, üzü ovulur, bax, görürsən. Bir saat, ona gəlir. İki saat müddətində, iki-üç saat müddətində bu ərməyə başlayır. Ovulduqca da yayılır ətrafa və balıq bunu tiyə düşür, qırağa gəlir buna düşür, balıq düşür. Həmcini çəyələklə, bax, görürsünüz, çəyələklə, bax, beləsində ovulur. Bir saatdan çoxdur bu sudadır. Görürsən, qəşəkdir. Onun ətrafını yığışır. Tiyələri biz çöldə saxlayırıq.
Məsələn, birinə qarğadəli qoşuruq və yaxud da ki, süni silikonlar var ya, yumruq qalqalar var. Yemlər var da, hə, satılır süpürsən. Soxulcanı ya taxrutu yiyə, onun ətrafını gəlib soğuranda ağız atır və onu götürür. Bax, beləncini qardaş, beləncə bu barədə, yem barəsində, yəni çoxdur, müxtəlif yemlər var. Məsələn, sazan üçün bu bildik, sazan, karaz, çapaq, bunları tutmaq olur buna. Ancaq naxa da var, sudak da var, bunların yemləri tam başqa. İnşallah gələcək çəkilişimizdə o su qırağını inşallah göstərəcək. Əziz dinləyicilər, gördüyünüz kimi bu yemləri uzun müddətdir Zahir qardaşımız bunun üstündə çox təcrübə aparır. Yəni ki, hər bir yemdən istifadə hansı su hövzələrində, hansı balığa qarşı, hansı mövsümdə, hansından istifadə etmək üçün neçə illərdə təcrübə aparır. Sağ olsun ki, yəni qırağa başa qaçmağa ehtiyacı yoxdur, hər zaman var. Yəni, yem elə bir şeydir ki, onun üstündə təcrübə apara-apara öyrənirsən, gün nədir, gün sabah nə olacaq. Yəni ki, bunun üstündə təcrübə apararaq, qəşəng üsulda hazırlayıb, hər şey gətirib, mən sağ olsun deyirəm, halaldır, qəşəng formada, yəni ki... 100% orada sual verəcəklər ki, bəs onun hazırlanma qaydasını, inşallah o hazırlanma qaydasını, onu mən çəkiliş edəcəm. Çünki mənə bu barədə çox suallar verilir. Bir dəfə də bir çəkiliş eləyəcəyik, bunun tərkibi, 100% mən söz verirəm, bunun tərkibi barəsində mən bu yaxın zamanlarda, düşünmək ki, may ayının altında kimi bu çəkilişi təqdim edim. Onsuz da indi... Balıq biraz gec-gec gəlir, indi-indi başlayır da balıq dəyinə. Bunun tərkibi haqqında sizə məlumat verəcəm, bir çəkilişim bu olacaq və ikinci çəkilişim bunu hansı alətdə pişirilir, onu da sizə təqdim edəcəm, inşallah. İnşallah. Ancaq kanalı, bir şərtlə, kanalı abunə olun, like verin və daim izləyin. Bunun barəsində məlumatlar olacaq inşallah. Sağ ol qardaş, bu işlərdə Allah təala sizə uzun ömür, can sağlığı versin, uğurlar arzu edirəm. Sağ ol, sağ ol. Yeni nəslin nümayəndəsi, yəni biz qozalıb gedirik, daha ne şey, bu, yəni aparan, bizim də öyrə belə şeylər olmuyor, yəni indi-indi. Yeniliklərdir. Yeniliklərdir, yəni ki, həmşə bizlə maraqlanın, baxın, biz də yeni-yeni videolardan həmşə sizi nə lazımdır, təqdim edəcək və göstərəcək. Sağ ol. Hello.